ilk prezidenti Heydər Əliyev. Müstəqil Azərbaycanın ilk prezidenti Əbülfəz Elçi bəy. Ayaz Mütəllibov. İlk prezidenti Heydər Əliyev. Məmməd Əmir Rəsulzadədir. Müstəqil Azərbaycanın ilk prezidenti Əbülfəz Elçi bəy. Mən deyim. İlk prezident Ayaz Mütəllibov olub. Yəqin ki, Məmməd Əmin Rəsulzadə. Məmməd Əmin, ilk müstəqil Azərbaycan 1918-ci ildə yaranıbdı. Düz deyil. İlk Azərbaycanın ilk prezidenti Nəbi Axundovzad yəqin o vaxtlardan danışırsınız. Heydər Əliyev olub, bəli. İlk müstəqil Azərbaycanın prezidenti Ulu Öndər olub. Ayaz Mütəllimov. Müstəqil Azərbaycanın ilk prezidenti Axundov. Axundov birinci şahı. Müstəqil. Məmməd Əmin Rəsulzadə. Ayaz Mütəllimov. Müstəqil Azərbaycanın ilk Ulu Öndər Heydər Əliyev.